Sonra deyir ki, Peyğəmbər buyurdu ki, mənim düşmənlərimin yeməyini yeməyin. Yəni, belə deyir də, nə dəxli var? Biz için nə dəxli var? Amma imam kəlməni boş yerə danışmır. Deməli, həmən bu kəlmə ki var, mənim düşmənlərimin yeməyini yeməyin, Allah düşmənlərinin yeməyini yeməyin, Kərbəla ilə bağlıdır. O olmasaydı, imam elə bir yersiz söz. İndi oxuyuram hədisi, diqqətli olun. İmam Rıza aleyhisselam buyurur. İmam Rıza aleyhisselam buyurur. Ləqəd qalə Rəsulullah. Kəlmələr gəlir hədisin ortası. Və la tut'imu mata'imə ə'dai. Mənim düşmənlərimin, Allah Rəsulü buyurur, mənim düşmənlərimin yeməyini yeməyin. 123-cü səhifə, 2-ci cild. Vəl-məşhur ənə nöqtələr İraq və Xorasan, Xorasanda və İraqda yaşayan şəxslər yəktəhilunə yəvmə aşura, aşura günü gözlərinə sürmə çəkərmişlər. Diqqət edin. Və yatbuxunəl hübubə min səbət əsnaf, 7 dənli bitkidən yemək hazırlayırmışlar. 7 dənli bitkidən neyin yermişlər? Yemək hazırlayırmışlar. Və cürəbəcür gözəl paltarlar giyərmişlər, ən yaxşı paltarlarını giyərmişlər. Sevinc əlaməti olaraq İmam Hüseyn əleyhissalamın qətlinə. Bir nəfər deyə bilər ki, bu Əhl-i Beytə mənsub olan bir alimdir, yalan danışır, özündən iftira eləyir, belə bir şey olmayıb. Amma bu məsələdə Əhl-i Sünnə də Şiyə ilə çin-çinə dayanır. Deyir, dənli bitkidən, 7 dənli bitkidən hazırlanan aşura yeməyi Allah düşmənlərinin hazırladığı nədir? Yeməkdir.